Salam, bura Xırdalanın girişidir. Buradan avtovağzal metrosuna cəmi 10 dəqiqəli məsafədir. Bir gözəl mənzil təqdim edirik sizə. Video zəhmət olmasa axıra qədər baxın. Bizlərimiz daxil olduq mənzilə. Bura mənzilimizin yataq otağıdır. Qeyd etdiyim kimi şəxsi istifadə üçün təmir olunub. Mənzilimiz həm əşyalı, həm əşyasız şəkildə satılır. Bura mənzilimizin giriş hissəsidir. Koridor hissəsi. Qranit olan yerlər hamısı istipoldan ibarətdir. Keçək digər yataq otağına. Uşaqlar üçün nəzərdə tutulmuş digər yataq otağıdır. İkinci otaq. Gözəl təmir olunub, qeyd etdiyim kimi şəxsi istifadə üçün. Üç otaqdan ibarətdir. Xırdalan şəhərinin girişində. Burada yerləşir qonaq otağımız. Ümumi sahəsi 86 kvadrat metrdən ibarətdir. 14 mərtəbəli tam yaşayışlı binanın 9-cu mərtəbəsində yerləşir mənzil. Burada isə yerləşir samzeli. Mənzilimizin əşyalı qiyməti 135 min manatdır. Əşyasız isə 130 min manata satılır. Kupça əldədir, dövlət ipotekasına da yararlıdır. Bank kiməki rəsmi şəkildə pul ayırıbsa, mənzili ipoteka ilə əldə edə bilər. Keçək mətbəxə, mətbəxdə tanış olaq. Bu hissədə balkonudur. Burada isə yerləşir mətbəx. Əşyalı formada yalnız xaladenik və televizor çıxacaq. Qalan əşyalar qalacaq. Əşyası isə yalnız mətbəx mebeli və kombi. Əlavə nə sualınız olsa, əmlakçı ilə əlaqə saxlayın. Gəlin, baxın. Sağ olun.